Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Narkotik istifadəçisi kadın her gün akşam saatlerinde Suraxanı rayonu Qaraçuxur kəsəbəsində məscidinin karşısında uşağını dilendirir. Bu barədə Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmalə Ağazadə paylaşım edib. Ağazadə bildirib ki, qadın uşağının diləndiyi pulları narkotik vasitə almağa sərf edir. Həm özü, həm də həyat yoldaşı bu vəziyyətdədir. 2 yaşlı uşaq təhlükəli durumdadır. Uşaq ailədən dərhal uzaqlaşdırılsın. Bir neçə ay öncə bu ailənin qaldığı evin yanında qarajda yanğın çıxıb. Bu insanlar həmin qarajda kimlərlə nələrsə edib. Mənim narahatlığım 2 yaşlı uşaqdır. Kim zəmanət verə bilər ki, yanğın yenidən çıxmayacaq? Artıq qaraj yoxdur. Demək ki, ora gələnlərlə yanğını evdə çıxara bilərlər. O zaman uşağın aqibətini siz deyin. O əlavə edib ki, evin ünvanını aidiyyatı qurumlar verə bilər.